haber verdiğimiz gibi, Sumgay şehrinde 22 yaşlı genç özünü asıp, son haber bildirici, News24.az Kenan Emiroğlu Verdiyev'in fotosunu elde edip, eləcə də mərhumun intihar səbəbi bəlli olub. Əldə etdiyimiz məlumata görə hadisə Sumqayıtın 16-cı məhəlləsində məcburi köçkünlərin məskunlaşdığı yataqxanada baş verib. K. Verdiyevin həyat yoldaşı ilə aralarında mübahisə yaranıb. Bundan yana onun həyat yoldaşı küsərək, atası evinə gedib. Buna dözməyən Kənan Verdiyev özünü yaşadığı evdə asıb.